Cəmiyyətdə baş verən aktual problemlərdən biri də dünyasını dəyişən şəxsin qoyduğu mirasın ailə üzvləri arasında bölünməsi zamanı yaranır. Fani dünya malı bəzi insanların sevdiklərinə qarşı qəddar münasibət yaratmasına gətirib çıxarır. Mövzunun aktuallığını və qəlizliyini nəzərə alıb suallarımıza cavab tapmaq üçün mütəxəssislərin qapısını döydük. Mövzu ətrafında geniş söhbət açan Azərbaycan Respublikası Vəkillər Kollegiyasının üzvü vəkil Fərhad Məmmədov öncə mirasda pay sahibi hüququ olan şəxslər haqqında məlumat verdi. Qanunvericiliyə görə deməli miras sahibi, yəni öldükdən sonra, miras açılandan sonra artıq deməli vərəsələr konkret olaraq onun övladları, valideynləri, yəni anası, atası, eləcə də arvadı və yaxud da ki ərdirsə əri, həmçinin övladlığa götürülənlər, o cümlədən miras sahibinin ölümündən sonra qanunda müəyyən müddət var. O müddət ərzində doğulan uşaqlardan söhbət gedir ki, bunlar deməli miras açılan vaxtı bilavasitə qanun üzrə deməli miras sahibinin, yəni vərəsələri hesab olunur. Müsahibim onu da bildirdi ki, dünyasını dəyişən ər və ya arvaddan sağ qalan digər şəxs mirasın 50%-nə sahib olur. Eyni zamanda yerdə qalan 50%-i də sağ qalan ər və ya arvadla övladları arasında bərabər şəkildə bölünür. Ancaq mirasda pay hüququ olan şəxs mirasdan imtina edər və ya vaxtında mirasa sahib olmazsa, hansısa deyək ki, miras payçısı hansısa öz mirasından imtina eləyər və yaxud da ki, mirasa vaxtında çatmaz, miras payına vaxtında çatmaz. Bu da qanunvericiliklə tənzimlənir. Yəni çatmayan şəxsin notarial qaydada əgər müraciət eləyirsə ya payı saxlanılır və yaxud da ki, bu münasibətlər hansısa bir məhkəmə müstəvisinə çatırsa, məhkəmə müstəvisində müvafiq iddia ərizəsi çərçivəsində həm mirasa çatan şəxslərin payları, həm də bu mirasdan imtina edən şəxslərin payları da yerdə qalan mirasçıların sayına müvafiq surətdə bölünür. Müsahibə zamanı aydın oldu ki, miras sahibləri mirasa vaxtında sahib çıxmadıqları təqdirdə artıq ikinci növ vərəsələrin pay hüququ məsələsi ortaya çıxır. Belə ki, deyək ki, miras payçısı yaşlı adamdır, qəbul eləyək. Və bunun ölümündən sonra ayrılan miras konkret olaraq onun övladları tərəfindən müəyyən olunan müddətdə artıq bu paya sahib çıxmasalar və yaxud da ki, payı qanunla müəyyən olmuş müddətdə idarə etməsələr, əldə etməsələr, təbii ki, artıq ikinci növbəli mirasçıların artıq burada artıq münasibətləri, mülki hüquq münasibətləri yaranır. Yəni, bunlar sırf gedir burada bacı və qardaşlardan artıq. Bacı qardaşlar artıq bu münasibətlərə girir və onlardan da hansı biri vəfat eləyibsə, artıq vəfat edənin övladları kimdirsə, həmin miras payı ilə bağlı mübahisə aça bilir. İkinci növ vərəsələr də mirasa vaxtında sahib çıxmasalar, həmin mirasa sahibliyi hüququ artıq 3-cü, 4-cü və 5-ci növ vərəsələrə qədər uzana bilər. Bəs görəsən, hüquqda 3-cü, 4-cü və 5-ci növ vərəsələr dedikdə kimlər nəzərdə tutulur? Artıq orada nənədən, babadan gedir, nənənin atasından və anasının valideynlərindən gedir. Əgər nənə vəfat eləyibsə və yaxud da ki, baba vəfat eləyibsə, artıq bunların yəni valideynlərindən söhbət gedir. Deyək, dördüncü növ deməli vərəsələrdə artıq söhbət gedir dayılardan, bibilərdən, əmilərdən, xalalardan, yəni burada artıq və bunlar olmadığı təqdirdə onların övladlarından gedir və digər yəni növbəli vərəsələrə artıq bu deməli növbəli çatana qədər. Onu da qeyd edək ki, qanunvericiliyə görə vəfat edən şəxsin vərəsəsi kiçik yaşda olduqda miras notarial orqan tərəfindən sənədləşdirilir və vərəsə 16 yaşına çatdıqda həmin mirasa sahiblik hüququ qazanır.